Uh. Salam alaykum, Matematik kanalına xoş gəlmisiniz. Bu matematik bir playlistinin 86-cı videosudur. Biz sayıların örnək soru növlərini çözecəyik bu videoda. Birinci sual 1-dən 20-ci qədər olan ədədlərin cəmini istəyir. Üstün öyrənməşdik demişdir ki, 1-dən n-ə qədər olan ədədlərin cəmi n vurulsun n+1 bölünsün 2-yə hesablanır. O zaman cavab nədir? 25 vurulsun 25 + 1, yəni 26 bölünsün 2, o da 25 vurulsun 13, o da nəyə bərabərdir? 325-ə. Ha, bu birinci sual, ikinci sual. Bəli. 2 + 4 + 6 və nəhayət 30. Burada ən məntiqisə, məsələn, 2-ni çıxarsam mötərizə xaricinə nə qalar? 1 + 2 + 3 + nəhayət 15 qalar. 15-ə qədər e olan tətari ədədlərin cəmini necə hesabladıq? 15 vurulsun 16 bölünsün 2 içimi. 2-lər bir-birinə apardı. Qəliyə qalar 15 vurulsun 16. O da nə eləyər? 240 eləyər. Bu da bizim ikinci sualımız. Sıradakı 1 4 9 1 5 9 deyə gedir 21-ə qədər. E Cəmi necə tapırdıq? Cəm toplan, e, yəni toplam nəyə yani. bərabər olurdu? Toplama bərabər olurdu. Son tərəm, yəni 21 plus ilç tərəm, 1 fatih tərəm bölünsün 2 vurulsun terim sayı. Terim sayı necə tapırdıq? Ən böyükdən 21-dən çıxırdıq, ən kiçiyini. Bölürdük artaq miqdarına. 4-4 artdı, 4-ə. Üzərinə də nə gəlirdi? 1 gəlirdi. O zaman olacaqdı 11, vurulsun. 21-dən 1-i çıxanda 20, 4-ə böləndə 5 üstünə bir gəldə 6. 11-i də 6-ya vursam cavabı 66 dəyə. Qələmlə qoymuş kimi taparam. İndi sırad aşağına baxaraq 10-4, 18-22 falan filan belə gedir ə 10 - 14. Tamam, bu 10-la işim yoxdur, dəymirəm buna. Burada mənfi, ə, -14 + 18. Nə? Yəni -14 + 18 = 4. -22-dən sonra yenə 4. Məsələn, bu ən sonda -86 + 90. Yenə nə eləcək? 4. Soru bu. Neçə dənə 4 var burada? <coughs> Bəli, neçə dənə 4 var? Deməli, 18-dən 90-a qədər gəlir. Neçə-neçə artır? 8-8 artır. Bəli. Bundan necə olacaq? 90-dan çıxacam 18-i. Görəcəm 8-ə. Sonra 1 gələcəyəm. 10 alacam. Deməli 10 dənə 4 var. Nə elədi 40. Bir də burada 10 var idi. Elə də aldı. Belə A, B, C bir-birindən fərqli ədədlərdir. Maksimumu istəyirik. Maksimum istəyirsə A-nı D-nin bax bax nə edəcəm? maksimum demə nə deməkdir? Mənfəət ədədlərdə maksimum. Müsbət olsaydı, yəni modus ən kiçiyi olsun istəyirəm, ən kiçik. O zaman C-ni nə eləyəcəm? C-ni seçəm -1. A-nı seçəm -2, B-ni seçəcəyəm -1. Ay, solda daha kiçik olardı. O zaman olacaq -4 + -3 + 1 də -4. O da nə eləyəcək? Mənfi -11 eləyəcək. Sonra da çıxına baxırıq. B-lərin əmsalını bərabərləşdirək. Olsun 3a ə e, yuxarı neçəyə vuraq? Yuxarı vuraq 2 ilə bura. Yuxarı 2 ilə vuraq. 2 ilə 3 ilə vuraq. 3 ilə, ilə, ilə vursaq olacaq 9a. Bərabərdir 12b. Aşağıını da 2 ilə vursaq 12 B bərabərdir 10c. Deməli 9 da bərabərdir 12 və o da bərabərdir 10c-yə. Bu da bərabərdir. Ən kiçik a+b+c cəminin ən kiçik olması istəyirəmsə, bax bu bərabərliyi yazacağıma də 9, 12 və 10-un ə.k.obudur. Yəni onlara bölünən ən kiçiyə də. Bəs bu ədədi necə tapacağam? Deməli 9 12 və 10-un əkkobunu necə tapacağam? Əvvəlcə 9-dan 12-nin əkkobunu tapacayam. 9 12. Nəcəni çıxardaram burdan? 3-ü çıxardaram. İçəridə qalar 3 4. Eləyər 36. Sonra da 36- ilə 10-un əkkobunu tapacağam. 36 və 10. Bu də eləyəcək neçə? 5-i çıxar, 2-ni çıxardacam. 2, 2. tərəfdə qalacaq 18 5. Beləcə 180. Deməli bu bərabərdir 180-ə. O zaman 9-a bərabər 180-dən a 20, ən kiçik. B-əraz 15. D də 18. Bu üçüncünün cəmidə bizə nəyi verəcək? Cavabı verəcək. Sıradakı. 8 faktorialı mən belə yaza bilərəm. 7 faktorial vurulsun 8. 13 faktorialı olduğu kimi qalacaq. Bölünsün. 14 faktorialı belə yaza bilərəm. 13 faktorial vurulsun 14. Vurulsun 7 faktorial. 7 faktoriallar sizdədir. 8 faktoriallar 13 faktoriallar da sizdədir. Qəyri qaldı 14 də 8. Bunu da 2 ixtisar eləsəm 7 də 4 dəyə, 10 nəticəyə çatacam sıradakı x faktorial bərabər 72 vurulsun y faktoryel və x + y-nin minimum qiyməti. y faktorial vurulsun 72 nədir ki, artıcı ədədlər kimi göstərəcəksiniz. 8 vurulsun 9. Demə bərabər x faktorial. Deməli yani yol budur. y 7-dir. 7 faktorial vurraq 8 vurraq 9 bərabər x faktorial. Yəni, səh, 9 faktorial. 7 ilə 9-un cəmi də nə eləyər? 16 eləyər. Niyə minimum soruşub? Yəni başqa bir şey də ola bilərdi. Ha ola bilərdi. Bakın belə olardı. 71 faktorial vurulsun 72, bərabərdir 72 faktorial. Bax belə ola Yani Yəni y beraberdi 71, x bərabərdir 72 də ola bilərdi. Minimum qiymətini tapdıq 16 deyə. Gözəl mi? Çox. Sayfa 285. 285. Yaxşı, davam eləyək 9-cu sualla. Hə bu dəfə maksimumu soruşub. Allah Allah. Deməli, y-a burada nə deyəcək? Olacaq 71 faktorial vurulsun 72, o da bərabər oluq 72 faktoriala. O zaman maksimum x71 y72 toplamı 143. 58 faktorial 78 faktorial üstə gələ 79 faktorialı belə yaza bilərəm. 78 faktorial vurulsun 79. O da olar 78 faktorial vurulsun 80. 78 faktorialın içerisindeki 5'leri tapmak için 78'i bölürüm 5'e. Tam hissesini götürürüm. Bu da bir üsuldur. E, Kütün defa dediklerimizden eynidir de. Yani böyle de yazdılar. Taşmayın. Sonra 78'i bölürüm 25'e. Sonra 78'i 100'e bölmeliyim de bölüm. Bunun önce resmini yazmıyorum. Yani bu zemi tapacağım. Yani. 78'i 5'e bölümde alınır. Ne? 15. Tam hisse 15. 25'e bölümde de alınır 3. Hemen 18 18'de 5 buradadır. 80'in içerisinde de bir denesi var. bunda neçə dənə 5 var burda? Ən çox 19 dənə 5 yazmaq olar. Yəni 5 üstü 19 yazmaq olar. Yaxşı, 54. 54 nədir ki? 54 9 vurulsun 6-dır. Yəni 27 vurulsun 2-dir. Yəni 3 üstü 3 vurulsun 2-dir. Vurulsun a-nı həmən 3 üstü n vurulsun 2 üstü m seçirəm. 3 üstü n vurulsun 2 üstü m. Bu da olur. 3 üstü n + 3 vurulsun 2 üstü m + 1 n + 3-ə bölən ədəd olmalıdır. Ona görə n ən azı nə olar? 0. n + 1 də olmalıdı 3-ə bölünəndə. Ona görə m ən azı nə olar? 2. Bu ədəd olar 3^3 * 2^3. Yəni 8^3. Yəni b ən az 8 olar. a da belə səsləyimə görə 2 olar. 8-i də 2-nə eləyir 1. Növbəti 324 18-in zətn kvadratıdır. 18 də 2 üstü 3, 2. 3 üstü 2 vurulsun 2 değil. O zaman 3 üstü 4 vurulsun. 2 üstü 2 vurulsun. A'nı da buradan seçirəm. 2 üstü n vurulsun 3 üstü m. A kvadratı 2 üstü 2 n vurulsun 3 üstü 2 m. Beraberdir b üstü 4'e. O zaman 3 üstü 2 m plus 4 4'e bölünür. 2 üstü 2 n plus 2 de 4'e bölünür. Ona göre m'i en az 0 seçtirelim n'i de en az 1 seçerim. Bu, bu zaman bu beraber olur. 3 üstü 4 olsun. 2 üstü 4. Yani 6 üstü 4. Bunda b en az 4 olur. a ise n'in yerine 0. m'in yerine 0. n'in yerine 1 koyanda görürüm a en az 2 olur. Cevap 2. Z mənfide maksimum olmasını istedim size. Neyin əməliyim? Yani? Dediyim kimi. Zaten 2 de işte mənfi. Bir defa mənfi 1, mənfi 35 də təcə. Onların cəmi eləyəcək mənfi 36. Bir dəfə də yaxın seçək bir-birinə. Mənfi 5, mənfi 7 seçək. Bunların da cəmi eləyəcək mənfi 12. Mübarizə hansı daha böyükdür? Təbii ki, mənfi 12 daha böyük. Gətir mənfi 12-ni bitir, yəni, bit, hazır. Sıradakı minimum olmasını istəyirəmsə və rdir. Baxana nədir? rdir. rdir. Yəni bir-birindən nə qədər istəsən yaxın seçə bilərsən. O zaman mən bir-birinə bərabər sitirəm hətta. Buradan A kvadrat beraber olur 20'ye. A beraber olur kök altta 20'ye. Yani 2 kök 5'e. A B'ye beraber olur. O da 2 kök 5 olduğuna göre toplamı nedir? A plus B beraberdir. 2 kök 5 plus 2 kök 5 ne yer? 4 kök 5. Her taraftan birini çıxıram. A 1 eşittir. 4 x eşittir. 5 y eşittir. 7 z. A minus 1 ədədi 4'e 5'e ve 7'ye bölünür. Çok güzel. O zaman neçeye bölünmelidir bu ədəd? 140amı 4 5-inci 20-dir. 20 ilə 7-nin 2 140. 140-a bölünməlidir. A 200-dən daha nədir? Kiçikdir. 200-dən kiçik olub. 140-a böləndən ən böyük ədəd neçədə? 140-ın 2-si 280. -dir. O zaman a - 1 = 200 deyəsənə. Onda a = 281. -dir. Sıradakı. X ədədini maksimum istəyirəm. Amma belə ki x 120-ni bölür və 132-ni bölür. O zaman x 120 və 132-ni bölən ən böyük ədəddir. Burda x 120 və 132-nin əbobudur. Bəli. 12-ni çıxardaram həmən. İçəridə qalar 10 və 11. 3. 10 və 13 qarşılıqlı sadə olduğundan 10 və 13 mü? 10 və 13 mü? Bəlkə 12? Yox. Bir də 132-ni 12-yə böləndə 10 və 11. Bəli, 10 və 11 qarşılıqlı sadə. Nə olar? Əbob 12 olar. Im. Böyle yani bitti bu sonuncu salaydı. Gelen videolarda görüşene değer. Sağ olun.